Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sonuna kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Daxili İşler Nazirliği Bərdədə az yaşlı kızın zorlanması ile bağlı yayılan məlumatlara münasibet bildirib. Din mətbuat xidmətindən verilən məlumatda qeyd olunub ki, sosial şəbəkələrdə az yaşlı qızın zorlanması və bu işin polis əməkdaşları tərəfindən araşdırılmaması barədə yayılan məlumatlar həqiqətə uyğun deyil. İyunun 12-sində Bərdə şəhər Cumalar kənd sakini saat 19:54 radələrində Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzinə müraciət edərək səhər saatlarında qızı 2006-cı il təvəllüdlü bunun evdən çıxıb geri qayıtmadığını və itkin düşdüyü barədə məlumat verib. Dərhal məlumatla bağlı Bərdə rayon polis şöbəsində araşdırmalara başlanılıb və məlum olub ki, itkin düşmüş şəxs səhər saatlarında Bərdə şəhər avtovağzalına gələrək oradan Bərdə-Bakı marşrutu ilə hərəkət edən avtomobillərdən birinə sərnişin qismində əyləşərək paytaxt istiqamətinə gedib. Dinin məlumatına görə, həmin şəxs polis şöbəsinin əməkdaşları tərəfindən Bakı şəhərində tapılaraq iyunun 15-də ailəsinə təhvil verilib. Daha sonra 16 iyun tarixində yenidən Bərdə rayon polis şöbəsinə şikayət ərizəsi ilə müraciət edərək, qızı bunun 2020-ci ilin avqust ayında həmkəndlisi olan bir nəfər şəxs tərəfindən zorlandığını bildirib. Dərhal bu şikayət üzrə də polis şöbəsində araşdırmalar aparılıb və müvafiq ekspertizalar təyin edilib. Ekspertizanın rəyi əsasında həqiqətən də Bakirəliyin pozulması müəyyən edildiyindən faktla bağlı Bərdə rayon polis şöbəsinin istintak bölməsində Cinayət Məcəlləsinin 152.1-ci maddəsi ilə cinayət işi başlanılıb. İş üzrə şübhəli şəxs qismində Bərdə şəhər sakini olan tutularaq istintaka təqdim edilib. Onun barəsində Bərdə rayon məhkəməsinin qərarı ilə 3 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Hazırda iş üzrə əhəmiyyət kəsb edən digər xüsusatların müəyyən edilməsi istiqamətində zəruri istintak araşdırmaları davam etdirilir. Qeyd edək ki, sosial şəbəkələrdə Bərdədə az yaşlı qızın qonşusu tərəfindən zorlanması barədə məlumatlar yayılıb. İddia olunub ki, qızın atası bununla bağlı polisə dəfələrlə müraciət edib, amma məsələ ilə bağlı araşdırma aparılmayıb.